Haqqında danışacağımız ölüm hadisəsi 2007-ci il dekabr ayının 31-də Bakı şəhərinin Bayıl qəsəbəsində baş verib. Axşam saat 21 radələrində sərxoş vəziyyətdə olan Sərraf Ataşov şəxsi münasibətlər zəminində yaranmış münaqişə zamanı qohumu Rauf Yarıyevi bıçaqla yaraladıqdan sonra onu təcili xəstəxanaya çatdırıb. Lakin buna baxmayaraq, sonuncu xarici kütləvi qan itirmə nəticəsində dünyasını dəyişib. Təxminən axşam saat 22 radələrində 19 saatlı təcili yardım stansiyasına bıçaq yarası ilə bir nəfər cavan oğlan gətirilir. Xəstəni gətirən oğlan yaralananın qaynı olduğunu, onun tanımadığı şəxs tərəfindən vurulduğunu deyir. Xəstəyə ilk yardım göstəriləndən və polisə məlumat veriləndən sonra onu kliniki tibbi mərkəzə aparırlar. Yaralı qəbul şöbəsinə təhvil verildikdən sonra özünü onun qaynı kimi təqdim edən şəxs xəstəxanadan qaçır. Yarım saatdan sonra çağırışla əlaqədar xəstəxanaya Səbah rayon polis idarəsinin əməkdaşları gəlirlər və araşdırmaya başlayırlar. Həmin ərəfədə yaralanan Rauf Yarıyev özünə gəlmədən dünyasını dəyişir. 2008-ci il yanvarın 1-də Səbah rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120-ci maddəsi ilə cinayət işi başlayır. Ayın 3-də Sərraf Ataşov təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunur. İş üzrə təyin edilən məhkəmə tibbi ekspertizasının 01 saylı rəyində göstərilir ki, Rauf Yarıyevin ölümünə sol qoltuq altı nahiyənin yarısından sonra arteriyanın venanın kəsilməsi nəticəsində xarici qan itirmə və şok səbəb olub. İstintaqla müəyyən edilir ki, Sərraf Ataşov dekabrın 31-də orta dərəcəli sərxoş vəziyyətdə Səbah rayonunda yerləşən 6 saylı texniki peşə məktəbinin təlim meydançasında şəxsi münasibətlər zəminində Rauf Yarıyevlə dalaşaraq sonuncuya yüngül xəsarətlər yetirib, daha sonra isə özündə olan bıçaqla ona bir zərbə vuraraq qətlə yetirib. Mərhumun anası xanım Yarıyevanın çoxsaylı şikayətləri əsasında cinayət işi istintaqın davam etdirilməsindən ötürü aprel ayının 4-də Bakı Şəhər Prokurorluğunun istintaq idarəsinə göndərilir. Elan olunmuş ittiham üzrə özünə təqsirli bilinən Sərraf Ataşov göstərir ki, həmin gün saat 12-də qardaşı Həbibin kiraya qaldığı evdə Rauf və Həbiblə yeyib içiblər. Sonradan hər üçü böyük qardaşı Vəlinin evinə gediblər və orada da içki qəbul ediblər. Sonuncu ziyafət Sərrafın özünün kirayı yaşadığı evdə olub. Həbib gedəndən 15 dəqiqə sonra onlar piyada Raufgilə gəliblər. Günorta vaxtı getmişik, yeyib içmişik bir yerdə. Bayram günü. Bayram günü, hə. Oradan durub gəlmişik bizə, bizdə də oturub yeyib içmişik. Biz gəlmişik, qalaş edirəm, bir əcəm halda danışırıq. Kimlə getmişsiniz, əvvəl harada başlamışsınız, yeyib içmişik? Qardaşım Həbib olubdur. Rauf olubdu, mən olmuşam. Mərhum? Bəli, bəli. Aha. Əvvəl orada yeyib içmişsiniz? Əvvəl gedim, mən bunları görmüşəm, qardaşım kiraya qalırdı onlarda. Görmüşəm, ikisi yeyib içir. Aha. Mən də oturmuşam bunları. Yeyib içmişik, oradan getirir ki, qardaşım dilər, Vəli dilər. Bəli. Böyük qardaşım. Onlarda da yeyib içmişik, oradan durub gəlmişik bizə. Mənim evimdə. Mən kiraya qaldığım dilər. Orada da ki, qardaşım durub gedirdi, deyib, mən gedirəm. Gezine deyip ki, gidelim bize. Durup götürmüşüm. Siz öz evinizde de yiyip içmişsiniz? Oturmuş yiyip içmişsiniz, yani getmiyor, içmiyor, yemeyebilir, içmeyebilir, durup götürmüşüm. Sonra? Öğrenciler yolda deyip ki, atam gibi olabilsin ki, başa bizde. Demişim, siz gelse, ben giderim. Deyip, biraz zarafat edeyim, ama ne edeyim. Ben bundan kabağa gidip kapını döymüşüm. Bazım uşağa çıxıbdır, bıçıxıb qabağıma. Rauf da bağışdı, özür istəyirəm, ayaq yoluna dönmüşdü. Gördüm, bıçıxdı, qayıtdı mən. Mən qayıdanda bacım dedi ki, gəl evə. Dedim, çox sağ ol, mən gedirəm, Allah sizi mehriban eləsin. Mən bu sözü deyib qayıtmışam. Qayıdan zaman gezməm Rauf, ayaq yolundan çıxıbdır, mənim dağımca. Mən nəyə qayıtmışam, dedim ki, maton gidib sizlədir. Yapışın məndən əl çəkməyib ki, yox, gedəcəm. Deyim ki, yox, getmirəm də. Dəfələrlə bunlar mənə şəhət edəm, gəlirdi. Yenə də bayram günü nəyə qan qarasın. Küsürüyünüz də, onun atası günlə. Bəli, bəli, həmin vaxtında küsürüyünüz. Öləncə məndən əl çəkmədi, düşdü dalıma. Elə belə sporlaşa. Avtoşkolanın həyətinə gəldi. Rauf Sərrafı təqidlə evlərinə aparmaq istəsə də, o Raufa onun valideynləri ilə görüşmək istəmədiyini bildirib.
Evdən 10 metr aralanaraq Raufla mübahisə edə-edə yaxınlıqdakı peşə məktəbinin təlim meydançasında əlbəyaxa olublar. Ataşovun dediyinə görə Rauf onu boğmaq istədiyidə o bıçaqla yarayıbı, bir zərbə vurub. Ataşov olan həyətində bu mənə yumruq attı. Yumruq lazımdır, gedirəm, içilirsən səhər söhbəşirdim. Elə oldu, bu yalı çəkmədi, söhüşsə söhüydü mənə vurdu. Gördüm, bu da bədənlən məndən yeşədilər biraz, gücüm çatmır. Mənə hətta tutdu yıxdı yerə, boğurdu mən. Gördüm, boğurlar. Gücünə mən bunu itələdim, çıxdım bunun altına. Səhərçi yenə durdu üstümə cummağa, mən bıçağı çarptım ki, yerədim ki, özümü müdafiə edəyəm də, yaxın gəlməsin. Mən bir də onu birbirine bu diyanımda. Bu diyanımda mən bıçağı qatladım. Güzeldim yola gitmeye, gördüm sesi gelmedi. Vurdunuz bir anda da? Vurdunuz bir anda da? Yani? Vurdunuz bir anda da? Gerisinde tut yandı. Yandı, ben bilmedim bıçağım buna değil değil. Ama bıçağı attınız da ona tarafa? Bıçağı ben belenci geliydim ki üstüme gelmesin daha. Ne ter değilsin ben onu bilmedim, arasına da değil. Değil. Öyle sonra kalktım, dedim Rauf ne oldu, gördüm bu yıkıldı, yıkıldı. Onu da istedim ki, bıçağı dəyib. Öyləndi, sonra qardaşıma zəng elədim həvvə. Ki, belə yüzləmi vurmuşam, maşın gəldi. Oradan zəng elədin elə? Bəli, oradan zəng eləmişim. Nə ilə zəng eləmişdin? Telefonla, öz telefonla. Mobil telefonundan? Bəli, bəli. Nömrəsi yadında? Həmin zaman iki dənə telefon olur mənim cəlində. Biri öz telefonum olub, biri də qardaşım olub. Hemen zaman bilmirəm hansını zəng eləmişəm, onu dəqiq deyə bilmirəm. Qardaşınızın hansı nömrəsində zəng eləmişəm? Vallahi onu dəqiq deyə bilmirəm. Yadınızda deyil? Yox, yadınızda deyil. Zəng vurdunuz, nə dediniz? Dedim ki, belə izinləni vurmuşam, maşını götürəcəyəm. Qardaşı Həbibin mobil telefonuna zəng edəndən və sonuncu gələndən sonra köməkləşib Raufu taksi avtomaşını ilə əvvəl təcili yardım stansiyasına çatdırıblar. Göstərilən ilkin yardımdan sonra onu Semaşka adlanan xəstəxanaya gətiriblər. Yaşadığı mənzilə gəldiyidə Sərraf Ataşov qonşulardan həyat yoldaşının artıq polisə aparıldığını eşidib. Qardaşı Vəlinin evinə çatanda onun da polisdə olduğunu öyrənib. Daha sonra özü 8-ci polis bölməsinə könüllü gələrək təslim olub. Əgər ona yardım eləmək fikriniz var idisə, bu gələnə qədər heç kimə demədiniz ki, belə bir şey olubdur. Ya siz deyirdi, mən kimə deyəcəkdim ki, mən onun yanında deyanmışdım. Öləriniz nə kimi deyib, bir yardım göstərdiniz ki? Özüm şey elədim ki, götürmüşdüm belə ucağıma ki, dərbədə dedim ki, hələ bir-iki addımda apardım belə, gördüm gücüm çatmır. Mən özüm də çiçiliydim, o da çiçiliydi. O səbəbdən mən ona elə də köməli elə bilmədim. Eləncin, oradan da gətirdi Simaşqıya. Simaşqıda stora çıxardandan sonra mən qayıtdım, gəldim bölümünü özümü təsdiq elədim. Özünüz gəldiniz bölümünü? Hansı bölümünü yedirsiniz? 8-ci bölümünü. Rauf neçəndə təvəllüdüdür? Sizdən böyük də kiçik? Məndən kiçik yaşdır. Təxminən nə qədər kiçik olar? 7-8 olar bəlkə. 7-8 olar. Bədəncə necə sizdən zəifdir yoxsa? Bədəncə məndən neçəyə. Kədə. Bəlkə. Onu deyirsən, bıçağı ilə belə fırladığında, onun əlində nə vardı? Nəsə böyük? Valla onu bilmədim, əlində normalını bilməm. Qaranlıq yerdir. Yəni, mən bilə-bilə mən onu vurmamışam. Mən özümü müdafiə eləmişəm, bilmədən o dəyərdim. Mən onu bilə-bilə öldürsəydim, elə orada nəyən ki, bir dənə bıçaq. 5-6 dənə bıçaq vurardım, elə öldürüb orada çıxıb gedərdim. Öldü bir bıçaq deyil, bir neçədir? Bir dənə. Ola bilməz, bir dənə bıçaq dəyib ona. Yox, biri ağırdır, güngür xəsarətdir. Yox, bir dənədir özü buradan böyründən gəlir. Orada heç bir ağır xəsarət yoxdur, böyülməz at da yoxdur orada. Hansı ki, orada mən çəkiliş də olubdur orada. Göstərmişəm. Baş üstü nahiyyədə sıyrıqlardı, bel nahiyyəsində sıyrıqlardı. Onun orada o setka var, belə araşotka var, oradan keçirləndə onun beli dəyib. Orada dəyib olar. Bəli, hamısını da göstərmişəm də orada, qanı dəyib yerə. Harada qoymuşum. Kimi eləmək istəyəndə aparım. Qoltuq altı nahiyyə bilirsən harada? Valla dəyib. Yox, özündə bilirsən qoltuq altı hara deyilir. Qoltuq harada? Qoltuğu burada. Qoltuq altı, indi belə fırlanın gedib yanına ora necə girər? Valla bilmirəm, hara dəyməyini mən qoyum. Mən prosto beləncə yerləyəcəm, gedib dəyib. Sonra deyirsən, polisə gəldim. Sən polisə gedənə kimi, polis sizin evə gəlmişdi mi?
Gəlib? Onu dəqiq gəlmərəm. Gəlib, onu gəlmərəm. Qardaşını aparmışdılar mı polisə? Gəldim, gördüm, bəli, polisdədilər. Gəldin, gördün, polisdədilər. Biz polisə özün gəldin, sənə kimsə deyirdi, get gələn. Yox, mən özüm gəlmişəm polisə. Durub xəstəxanaya apardınız mı? Xəstəxanaya, bəli, mən özüm aparmışam, skoriyayla. Sənin yanında polisə zəng vurdular mı onları xəstəxanada? Onu deyə bilmərəm. O hadisəyə baş verən saatlə polisə gedən saat nə qədər çək fərq olardı? Çox çəkdi. Mən oradan 8-ci bölümə piyada gəlmişəm. Bəs bildin mi, qardaşın nəyə görə aparmışdılar onu polisə? Qardaşım nəyə görə aparmışdılar da? Artıq demək, sən polisə gəlməmişdən qabaq polisdə məlumat var idi ki, belə bir vaxt. Məlumat olub da, alınıb, məlumat alınıb. Yəqin skor zəng edir. Yox, sən orada bildin mi ki, sənə polisdə məlumat var ki, bu bıçağına sən vurmuşsan onu? Yox, orada bilmədim. Mən premon oradan elə piyada gəlib çıxmışam. Bəs qardaşım oraya aparanda deməyiblər, nə üçün aparırlar? Valla, onun xəbərim yoxdur. Orada soruşdum, ha qardaş, səni bura nə üçün gətiriblər? Qardaşımı görmədim axı mən. Hə, görmədin qardaşım? Yox. İndi peşmansınız mı sürətliyini zamanda? Peşman olmağına peşman olmağına, valla. Mən onu bilə-bilə öldürməmişəm, bilə-bilə vırmamışam. Mən əlimdən gələn yardımı ona göstərmişəm. Mərhumun atası Gülağa Yaraliyev yeni il bayramını birlikdə keçirməkdən ötürü oğlu Raufun kirayədə yaşadığı evə yığışıblar. Onun sözlərinə görə təxminən axşam saat 19 radələrində onlara Həbib gəlib. Həbiblə danışmadığından o içəri keçmədən və heç nə demədən çıxıb gedib. 15 dəqiqədən sonra həyəcanlı halda gələn Sərraf Ataşov Raufu soruşub, cavab olaraq Gülağa Raufun onlarda olduğunu deyib. Belə 7 işləmişdi, dəqiq deyirəm. Çünki 6-da mən bazardan gəlmişəm, yəni Qasarın klubuna gəlmişəm. 10-15 dəqiqədən sonra yoldaş gəlib, uşağa da burada bir taxi şopuna, 06-nə zəng eləmişəm, deyib, mən tələsirəm, bizə çatmayıb. Bu gəlib, qapını belə döyüb, demiş, mən Rauf gəlib. Durmuşam, çıxmışam qapının ağzına, əl uzatmışam buna, bu mənə əl verməyib. Bəli, Ataşov Sərrafə. Qayıdıb kəlmə deyib ki, Allah sizi mehriban eləsin. Beləcə də qayıdıb, texniki peşə məktəbinin həyəti, yəni o plaşatka, düz mənim oğlum yaşayan ev yoxdur. Ora birləşik, evin arxa hissəsi həmin plaşatkaya birləşikdir. Oradan belə, üzr istəyirəm, koridor var, çornuxod. Buramı çıxsın belə, əlavə də gəlir küçə buradandır. Mən amma o xodu bilməmişəm. Ailə uşağı bilib, amma o xodu mən bilməmişəm. Bu çıxıb gedib, üstündən biraz keçib, öbürü qardaşı gəlib. Bir 15 dəqiq. Acil Avşallah Hanım, dedim, uşaq sizdədir, mənlə niyə soruşsun, mən bura qonaq gəlmişəm, mən yeni Suraxandan bura qonaq gəlmişəm, mənlə niyə soruşsun, uşaq sizdədir, bilə mən, nə məsələdir bu? Həqiqin, mən həyəcan keçirmişəm, biraz da əsəbləşmişəm, sonra böyük qarışlar gəlib, Ataşov bəli, bu mənlə həqiqi görüşüb, demişəm, o bəli, Həbib gəldi, belə soruşur Raufu, Zad gəldi, Sərraf gəldi, belə soruşur, nə məsələdir? Bundan da qabağa, çünki ona görə qorxmuşam, neçə dəfələrlə davadalaş olub. Mənim oğluma bula həsərət yetirib, yəni belə yumruq yadı da, belə döyülüblər. 8-ci bölümə düşmüşük, hətta mən özüm də dalaşmışam. Biz atabalanı, yəni bu qardaşlar döyüb, düşmüşük 8-ci bölümə, nəsə xaiş millət, hər şey güzəşdirəmişik, çıxmışıq oradan. Vəli gəlib, həqiqə də vəli görüşüb, deyib, bir ağa çıxıram, görürüm, uşaqlar tapsam, qayıdıb gələrim. Vəli çıxıb gedənlə bir 15-20 dəqiqə sonra, görmüşəm, həyətdə səs gəldi. Üzr istəyirəm, başımda belə kepka olub, o kazırıqlı kepkadan. Qırağa çıxanı görmüşəm, polisdir. Artıq saat 20 radələrində evə gələn polis işçiləri gəlinin Nüşabəni soruşublar. Nə baş verdiyini soruşduqda polislər Raufun yaralandığını, bu səbəbdən Sərraf adlı şəxsi axtardıqlarını deyiblər. Əməliyyatçılarla birlikdə Sərraf Ataşovun yaşadığı evə gəldikdə sonuncu evdə olmadığına görə bölməyə onun arvadını aparıblar. Oğlunun axtarışı ilə əlaqədar Yaraliyev əvvəl kliniki tibbi mərkəzə, sonra isə Respublika xəstəxanasına gəlib, lakin onu tapa bilmədiyinə görə yenidən bölməyə qayıdıb. Yalnız səhərə yaxın o, Raufun meyidinin morqda olduğunu bilib. Hiss eləmişəm ki, bəs mənim oğlum vurulub, yəni çox güman ki, oğlum ölüb. Amma dəqiqləşdirəmirəm. Sözümü deyim ki, bu axırıncı oyunda mənim başıma gətirmişsiniz. Polislər mənim imkan verir, polisin kirimizdə dur, elə həqiqə də kirimizdə durmuşam. Əhməd o sərmayəni götürüblər, mənə götürüblər. 8-ci bölmənin həyətinə gələndə görmüşəm, Yaraliyev xanım, mənim üzr istəyirəm, həyət yoldaşım, balaca oğlum,
kızım. Yoldaşım əlində oğlumun qanlı təzə ayaqqabısı. Uşağı da böyük ayaqqabı giydi. Deyib ki, bəs evim bizi xoğub. Mən yuxarı 8-ci bölmə, 2-ci mərtəbəyə çıxanda görmüşəm. Familiyasını bilmirəm. Elçin, Sarı Güdəkçi əynində, Ataşov Sərraf, Ataşov Həbib, əlləri Narusun içində belə. Üzbə sonra çıxmışıq. Həqiqətən mən bunları söylemişəm. Mən təsəlli tapmışam, inam yaradmışam ki, özümə ki, bəs mənim oğlum sağdır. Harası saat 1-ə kimi gözləmişəm. Sonra nəsə beynimə girib bu qanlı ayaqqabını görəndən sonra, obisini, busini görəndən sonra götürüb qardaşlarıma zəng eləmişəm. Cəlilabad rayonuna ki, bəs evim yıxılıb, durmayın gəlin, bəs mənim balam belə də öldürüblər. Yəni özlüyümdə dəqiqləşdirmişəm. Eləcə də polis dadına xahiş eləmişəm. Bəs mənim uşağım haradadır, mənim uşağım verir. Mən burada nəyə görə oturmalıyım? Sağ ol, bir daha da 2 saat oturmuşam burada. Mən xahiş eləyim, mənim uşağım. Deyə bilər, Semaşka xəstəxanasında. Oturmuşam bir dənə 07 taksiyə, Novgorod günü olub, yəni sahildə hər tərəflə bağlı olub. Xahiş eləyir, yəni həmin günlər, həmin saatda marşrut bıraxmırdılar. Düşmüşəm, qayışlərdən xahiş eləmişəm, qurban olun, bəs vəziyyətim budur. Mənim imkan verir ki, tez bazar çatım Semaşka xəstəxanasına. Nəsə gəlib Semaşka xəstəxanasına çatmışam. Orada İmdad adlı Uçaskov var, WhatsApp-ın Uçaskovsuzdur, yəni Saran Məlikimiz var. Demişəm, İmdad qurban olun, mənə göndər bana bura, deyib ilaç ki, yoxdur burada uşaq, uşağı bura gətirməyiblər. Demək istəmir, xahiş eləmişəm, qurban olun, sigaretim olmayıb, çıxardı mənə para paska davudu bu sigareti verib, deyib ilaç ki, uşaq morqdadır, uşaq rəhmətə getdi. Mən heç hakimi salmamışam. Çıxmışam qırağa, bir cavan uşaq 07 sağlatırmışam, yenə ağ 07, taksiyonu demişəm, oğlum, mən şəhəri aslan edirəm, burada morq aradadır, Semaşkan morqu. Gəlmiş bir morqa, orada bir üst axran olub, yəni yada baxan, morqa baxan, anıqran eləyib ki, bəs burada heç kim yoxdur. İnanmamışıq, pul dəvət eləmişəm ki, bəs həqiqətə açıb qapılara baxmışıq, morqda heç bir yada görməmişik. Demişəm, qurbanım, onda sür, Respikanskiyədə, deyiblə uşaq buradadır. Mənə içəri bıraxmayıblar, deyiblər, bu bir də bu posonda uşaq buradadır. Nəsə səhəri orada açmışıq, deyiblər ki, bəs ekspert gəlməli, müstəntik gəlməli ki, bəs belə bizə o rəyata çərçivadan qırağa çıxmamışıq, özüm üstünə ağlamışıq, durmuşuq orada. Nəsə qardaşlarım gəlib çıxıb, saat 11-in yarısı uşağı götürüb gelmişəm. Mənim oğlumu bunlar aparıblar, hansısa taksi şofini çağırıblar. Yəni uşaq tamam keçinəndən sonra, şahidi subutu olmayandan sonra, bu qardaşlar, mənim uşağımı vəhşicəsində, texniki beşəməkdənin bu başına, yəni evinin düz 10 metrəliyində vurulub. Üzr istəyirəm sizə, mənim 9 yaşında qız uşağım var. O bir dəqiq otursun maşına bir nəfərinə geçsin ki, yəni bunlar canlı şahid subut olublar, nəsə dəqiq bilməyiblər. Bu dava yerində döyülən, ölən mənim oğlumdur yoxsa deyil adam. Gəlinim orada deyib ki, qardaşların piyanında nəsə söhbətlər var, kim nəsə danışmır. Mənim oğlumu üzr istəyirəm sizə, bir dəqiqə yenə üzr istəyirəm. Mənim oğlum bunlar apara basıb 20-ci sahənin o məntəqəsində xəstəxananın həyətinə atıblar, qaçıblar. Orada taksi şoförü də bu da. Orada sadəcə yazıblar ki, bəs mənim oğluma ikiyə iynə vurublar, oradan sonra götürüb gəliblər. Xeyr, mənim oğlum tamam kesiləndən sonra, şahidsiz subutsuz olandan sonra, qan itirəndən sonra oğlumu ardası 200 metrə sürüyüb gətiriblər. Texnik peşəmən evinin yanından bu başa. Oradan çıxardıblar. Oğlum bunlarla dalaşıb, onda da mən müstəndi ilə çəpləşdim, tərs danışdım ki, bəs bunlar niyə eksperti göndərmişsən bu qardaşlara? Bu qardaşlarda əsarət var, yumruq vahəsi var sifatında, üzündə. Bunlar həm dalaşmayıbsa, bunlar göndər eksperti. Dedilər, bəs bunlar Dubinka deyə, bunlar eksperti göndər. Dedim, Dubinkanın yeri başqa, yumruğun yeri başqa. Belə sancaq oğlu bunların zülümündən öldü. O sual deyil, sizin izahınız da onu demişsiniz. Sənin qanun istəyən bu olan istəyəcək, darıxma. Baxarıq. Gözlüyün o etiqanı. Mən sizi başa düşürəm, oğlu itirmişsiniz. Amma... Yalandım, o uşaq mənə böhtan desin, mən atıyam. İçkilə içmişəm, səfər. Amma mənim uşağıma demir. Dediklərinə məhkəmə qiymət verəcək. Təkrarsızlığa yol verilmir. Onun haqqı buracaq onsuz olaraq, mən heç. Mərhumun anası Xanım Yarıyeva yaşadıkları Cəlilabad rayonundan 2003-cü ilin noyabr ayında ailəli ilə Bakıya köçdüyünü bildirir. Zərər çəkənin sözlərinə görə rayonda olarkən oğlu paltar, xalça, qab-qacaq satışı ilə məşğul olub. 2003-cü ilin sentyabr ayında satdığı malların pullarını yığmaq üçün Közbulaq kəndində olarkən Ataşovlar ailəsi ilə tanış olublar. Bir müddətdən sonra Rauf Sərrafın bacısı Nüşabə ilə evlənib.
Xanım Yarıyevanın sözlərinə görə Həbib Ataşov onlardan torpaq almaq adı ilə borca $3200 pul alıb. Pulu qaytarmadığına görə ailələr arasında mübahisə yaranıb. Bununla əlaqədar Yarıyevlər polisə müraciət ediblər. Araşdırma aparılarkən Həbib Ataşov borcu qaytaracağını söz verib, lakin onlar bugünədək pullarını geri ala bilməyiblər. Dəfələrlə mən bunu istəmişəm, döyücüblər. İkinci dəfə döyəndə bunun evinə getmişəm. Soruşmuşam ki, mənim pulumu verirsinlər, oğlumun evini dəyişdiriblər. Onunla əlaqədar, bəli, bəli, boş olunum hakim. Onunla əlaqədar bunun evinə getmişəm, arvadı ilə. Valla bu alçaq. Arvadı, bacısı, özü məni döyüb, bu başımı tükələyim deyə. Bir ildir, ikinci ildən keçir. Məni əsir getirmişəm orada. Bacısı deyəndə siz oğlunuzun... Xeyr, ondan o birisi. Mənim gəlim xəbəri yox idi. Bununla arvadı, bacısı məni döydü. Onun qardaşı, böyük qardaşı Vəli var. Biz orada olan zamanda o da ailə evi gəlibdi. Deyib ki, pul mənlikdir. Mən pulu verəcəyim sizə. Bir mənə möhlət verin. 31 sənə pulu çatdıracağım. Mən də müsəlman oldu. Ailəmin yanında, ailəsinin yanında söz verib, gəlinimin yanında, mən də onunla əlaqədar gözləmişəm, səbir Allahımızın adıdır, səbir eləmişəm. 31 isə mənim balamı vəşiliklə, mənim balamı belin nə tərdiyim, 7 nəfər, 6 nəfər öldürüm. Mənim balamı qanlı meydə sürüblər, mən həmən yerdə özüm şahidim, ona deyim şahidim. Xanım Yarıyeva oğlu Raufun Sərraf Ataşov tərəfindən bıçaqla xuliqanlıq niyyəti ilə vurulduğunu qeyd edib. Yığışıb döyəndə vuranda gördünüz, yoxsa elə yığışdıqlarını görmüşdünüz ki, bir nəfərin üstə yığışıblar? Bu üç qardaş, Ataşov Həbib, o vurulan çiyninin üstündə durmuşdu. Təpik vururdu, belə ayaq sürüşdürürdü. Vəli isə baş tərəfində durmuşdu. Işıq gözü olub bu, bir vaxt sağlıq olmayıb. Vəli, baba, bu alçaq ayaq tərəfdə durub. Mən sizdən xan... Bu gözün gördün mü? Gözümlə görmüşəm. Görməyənən başqa, qızın ondan qabaq gəlib sizə nə dedi Güneyli? Dedi, ana, orada kimsə bir nəfəri yıxıb döyürlər. Mən də getmək istədim, məni qoymadılar. Mən öz tanıdı kim yol ki var, bu bədbaxt balamı öldürdü ki, yer. Bu... Evinə 15 metrə qalmış. Peşə məktəbinin yanı. O yolu gedəydim, 15 yaşında oğlumla. Getdim, gördüm. Mənim balamın güdəkçəsi. Qızım qanın içində. Sigaret, jajqalkası, dağıdıblar. Ayağının dufliləri qızıl qanın içində. Bir tayin varatanın qabağına tapışam. O bir küçədən bir tayin ölən yerdən. Götürmüşəm promoy polisə. Gedib görmüşəm mənim bu iki qardaş içərdə. Vəli, Həbib. Elçin də olaraq ax kurtka, istiq çırtıq qanlı. Məhkəmə hesab edir ki, Sərraf Ataşovun cəzasını yüngülləşdirən hal, himayəsində az yaşlı uşağının ağırlaşdıran hallar isə cinayətin ağır nəticəyə səbəb olmasıdır. Gecləndiniz, sizi dəvət edir ki, bayram günüdü, getmə, qayıt. Fadənizdən belə çıxdı. Bax, bu mübahisəyə nə üçün çevrildi? Ancaq bunun atalamasına görə çevrildi ki... Atasının anasının mübahisəsində sərt mi danışdınız ki, mübahisə yox? Yox, sərt danışmamışam. Heç bir sərt danışmamışam. Orada özü deyib ki, gedəsən onlardan üzr istə. Deyim ki, mən nə görə üzr istəməliyəm onlardan? Telefonda, hətta telefonda dəfələrlə bu kişi özü sürcündü. Nətər ondan üzr bəzərdim. Siz nə edirdiniz ki, o sizi sürcündü? İmkan vermir, demək, yəni bacımı mən saxlayırdım. Açıqlar deyir ki, sən də saxlama da, belə çıxın. Nətə, o mənim bacımdır. Uşaqları var idi mi bacın gibi? Bəli. Neçə uşaqları var? Bir uşağı var idi. Balacaq. Daha hazır iki uşağı var. Onda qətlə yetirilən vaxt... Hamilə idi. Bəli. Onları mən saxlamışım. Onlar mənim üstündədir. Yenə də mən saxlayırdım. Əyləşin. 2008-ci il iyun ayının 19-unda məhkəmənin hökmü ilə 1970-ci il təvəllüdlü Cəllabad rayon sakini Sərraf Ataşov təqsirli bilinərək 11 il azadlıqdan məhrum etmə cəzasına məhkum olunur.
Təqsirləndirilən Sərraf Ataşov Rauf Yarıyevi özünü müdafiə etmək üçün bıçaqla vurduğunu bildirsə də, istintaq və məhkəmə araşdırmaları göstərdi ki, o cinayəti sırf xuliqanlıq zəminində törədib. Məhkəmə hesab etdi ki, o hadisə zamanı anlaqlı vəziyyətdə olub.